Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər. Bugün dekabrın 11-i, 12-ci ay 2022-ci. Köyüklüce bazarından her birini salamlayıram. Hörmətli izləyicilər, kanalımıza abunə olub, videoları bəyənməyi unutmayın, zəhmət olmasa. Qardaş, bunlar neçə iləndir? Neçə iləndir bunlar? 35'e deyirəm, çom götürənin biraz aşağı yürü. Aşağı yeri bak. Maşında da var. Kardeşin de rəqə nömrəsini götürəyik. Gəlin, çıxalar neçədir? 35 manatdan deyir, aşağı yeri de var. Kardeş, zəhmət olmasa bir rəqə nömrəsi də qeyd elə də. Biliyək də. Deyə yaz. 050 503 3930. Köyüklər də sizin deyir. Yok. Oğlan yok. Kardeş var, o gelecek. Allah pazarınızı versin. Sağ ol, Allah çok iyi. Kadarını da YouTube tatlı şeyine kanal attılar. Niye çeynendi bunlar kardeş? Aralar 15'e horoz 20'ye. Aralar 15'e horoz 20'ye. Bunlar nedir? Ne soktu? Ne soktu? Vallahi heyratı bilirim. Kalan heyratını soktuklarından başım sıkmış. Pazar olsun, bərəkətli olsun. Çox sağ ol. Allah canını sağ eləsin. Allah sana dəyməsin. Çox sağ ol, minnətdaram. Heyvanlarımız haqqında qısa məlumat verək. Ördəklər neçədir, qazlar neçədir, muşqalar neçədir? Ördəklər 10 manata var, 8 manata var, qazlar 20 manatdır. Muşqalar 30-a, 35-ə. 30'a, 35'e, 50'ye. Pereler neçiye? Pereler var, 35'e var, daha var. Horuzlar? Horuzlar 50 manata, 45 manata. Horuzlar bunlar. Hem alıcılar için bir nömrə de qeyd eləyək. Bir kez deyil. Burada muşkalar 15. Kıymetler neçiyə? 50 manat. 50 manat. Xoruzdu fərə? Xoruzdu. Neçə kilo olar həmin? 3 kilo yarım. 3 kilo yarım. Hörmətli izləyicilər, belə beçələr var. Kıymetleri 8 manatdan. Çekiliş gedin dedim 5 manatlı koy dedim 5 manatlı koy dedim 5 manatlı koy dedim. Yok yok düz değil. Kıymetler 8 manatlı. 5 manatlı. 7 manatlı. Selam Ölök Emin. Selam Ölök Emin. Selam Ölök Emin. Selam Ölök Emin. Çek bana çek. Ne sayın hani kıymetler? 7 manatlı. 8 manatlı. 7 manatlı. Bu arada 8 manatlı. Gözəl də, gözəl də. İnşallah, maşallah. Hələ qə nömrəsi qeyd edir. 050, 747, 6254. Ne salıqdır bunlar? Ne salıqdır? Bunlar 5 aylıq bunlar, 4 aylıq. 5 aylıq bunlardır, 4 aylıq bunlar.